İyunun 23-də Subaru'nun təşkilatçılığı ilə Nabrana səyahət turu oldu. Bakıdan Nabrana yol qət edən Subaru-çular əyləncəli bir gün yaşadılar. İştirakçılar çətin keçilən torpaq yollarla Təl kəndindən çox asanlıqla meşəyə gedib əsl off-road həyəcanı yaşadılar. Əsl off-road avtomobili hesabı olunan Subaru istənilən çətin keçilən yolda sahibinə özünə əminlik yaradır. Gərgin iş həftəsindən sonra bazar günlərini fərqli keçirmək istəyən hər kəs dadlı steykdən dadıb, kəndir dartma və digər müxtəlif oyunların iştirakçısı oldular. Subaru'nun verdiyi məlumata görə, səyahət karvanına 47 Subaru sürücüsü qoşulub. Maceraya qaçış adlı səyahət turu bir sıra maraqlı məqamlarla yadda qalıb. Qeyd edək ki, Subaru Forester ən yaxşı off-road avtomobillərindən hesab olunur. Subaru etibarlı yol yoldaşıdır. İndi Subaru sürücüsü olmaq daha asan oldu. Cəmi 23.900 manatdan başlayan qiymət Subaru'ya sahip olabilirsiniz. Bu fürsəti elden vermemek için tələsin.